Salam əziz izləyicilər. Bugün sizlərlə birlikdə Nəsiminin Sığmazam qəzəlinə diqqət yetiririk. Sığmazam qəzəlində fars dilli sözlər çox olduğu üçün biz qəzəli anlamaqda çətinlik çəkə bilərik. Lakin mən indi bunların sizə izahını verəcəm, heç də çətinlik çəkməyəsiniz. Deməli, qəzəl haqqında birinci məlumat verək. Qəzəl hürufiliklə bağlıdır. Şair burada, bu qəzəldə özünü Allahla bərabər tutur. Daha doğrusu insanı da Allahla bərabər tutur. Amma ən çox burada özünün qüdrətindən, özünün gücündən danışır. Yəni özünü Allahla bərabərləşdirir. Deməli, baxın, elə ilk beytdən deyir ki, məndə sığar iki cahan, mən bu cahana sığmazam. Gövhər-i laməkan mənəm, kövn-ü məkana sığmazam. Yəni, məndə iki cahan sığır. Yəni, mən görün nə qədər böyük bir şəxsəm ki, məndə iki cahan sığır, lakin mən bir cahana belə sığmıram. Gövhər-i laməkan, məkansız gövhər deməkdir. Məkansız gövhər mənəm, kövn-ü məkan isə heç bir məkana sığmıram deməkdir. Ərşlə fərşü kafunun məndə bulundu cümlə üçün. Kəs sözünü və əbsəm ol, şərh-ü bəyana sığmazam. Ərşlə fərş, yəni göy və yer, kəf və nun məndə bulundu. Kəf nun varlıq kimi düşünə bilərsiniz, var olmaq kimi. Məndə bulundu. Kəs sözünü və lal ol. Mən heç bir şərhə və bəyana sığmıram. Kövn-ü məkandır ayətim, zati dürür bidayətim. Sən bu nişanla bil məni, bil ki nişana sığmazam. Burada özünü hər şeyin başlanğıcı olan, varlığın başlanğıcı olan zat ilə bərabər tutur. Kövn-ü məkandır ayətim, yəni demək istəyir ki, kövn-ü məkandır ayətim, yəni kövn-ü məkandır ayətim dedikdə isə, yəni ki, yer və məkan, bütün varlıqlar, yer, məkan hamısı mənim əlamətimdir. Sən bu nişanla bil məni, bil ki nişana sığmazam. Yəni deyir, eyb yox, sən bu nişanla tanı məni. Amma mən, unutma ki, heç bir nişana sığmıram. Yəni məni izah eləməyə, məndən danışmağa bir nişan, bir söz heç nə bəs eləməz. Kimsə güman-ü zənn ilə olmadı həqq ilə biliş, həqqi bilən bilir ki, mən zənn-ü gümana sığmazam. Yəni deyir ki, heç kim güman və zənn ilə haqqı bilmədi, tanımadı. Elə bir şey yoxdur. Haqqı da bilən bilir ki, mən heç bir zənnə, heç bir gümana sığmıram. Gənc-i nihan mənəm, mənuş, eyni əyan mənəm, mənuş, gövhər-i kan mənəm, mənuş, bəhrə-vü kanə sığmazam. Gənc-i nihan mənəm dedikdə, deməli, gənc-i nihan gizli xəzinə deməkdir. Deyir, gizli xəzinə mənəm, mən. Eyni əyan görünənin gözü deməkdir. Yəni, görünənin gözü də mənəm, mən. Gövhər-i kan dedikdə mədənin gövhəri nəzərdə tutulur. Mədənin gövhəri mənəm. Bəhrə-vü kan isə heç bir məkana, heç bir yerə, heç bir dənizə, mədənə sığmıram deməkdir. Dəniz və mədən kimi düşünün, bəhrə-vü kan. Zərrə mənəm, günəş mənəm, çar ilə pəncü şeş mənəm, surəti gör bəyan ilə, çünki bəyanə sığmazam. Zərrə mənəm, günəş mənəm. Çar 4 deməkdir, pəncü 5 deməkdir, şeş isə 6 deməkdir. Bunların nə kimi mənası var? 4 unsur türklər demiş. Yəni, od, su, hava, torpaq. Yəni, bu 4 unsur mənəm. Pəncü 5 deməkdir, 5 duyğumuz. 6 isə 6 tərəf deməkdir. Sağ, sol, ön, arxa, üst, alt. Yəni 6 tərəf mənəm. Yəni mən həm 4, od, su, torpaq, hava, əlamətlər mənəm. 5 duyğu hissimiz mənəm. Yəni hər tərəf, bütün tərəflər mənəm. Surəti gör bəyan ilə, yəni anladılanın surətinə bax. Amma mən heç bir bəyana sığmıram. Heç bir görünüşə sığmıram.
Deməli, zat iləyəm sifat ilə, qədr iləyəm bərat ilə, gül şəkərəm nəbat ilə, bəstə dəhanə sığmazam. Zat iləyəm sifat ilə, burada yenə baxın görürsünüz, özünü zatla birləşdirir. Zat-ı dürür bidayətində olduğu kimi. Qədr iləyəm bərat ilə, Qədir gecəsindən danışır. Deyir ki, bərat və Qədir gecəsi ilə bərabərəm. Gül şəkərəm nəbat ilə, yəni ki, şəkər bitkisi ilə gül mürəbbəsiyəm. Bəstə dəhan qapalı ağız deməkdir. Bəstə dəhanə sığmazam, yəni heç bir qapalı ağza sığmıram. Şəms mənəm, qəmər mənəm, şəhd ilə həm şəkər mənəm, ruhi rəvan bağışlaram, ruhi rəvana sığmazam. Şəms günəş deməkdir, günəş mənəm. Qəmər ay deməkdir, ay mənəm. Şəhd bal deməkdir, bal ilə şəkər mənəm. Ruhi rəvan bağışlaram, yəni ki, hər kəsə axıcı bir ruh bağışlaram, amma heç bir axıcı ruha sığmazam. Gərçi bugün Nəsimiyəm, Haşimiyəm, Qureyşiyəm, bundan uludur ayətim, ayət uşağına sığmazam. Baxın, bu beyt artıq son beytdir, məktəb beyt adlanır. Burada artıq görürsünüz, öz təxəllüsündən istifadə edir şairimiz. Gərçi bugün Nəsimiyəm, yəni mən hal-hazırda Nəsimiyəm, amma sadəcə Nəsimi deyiləm. Mən Haşimi nəslindənəm, Haşimi sülaləsinin Qureyşi boyundanam. Amma mənim ayətim bundan uludur. Yəni mənim əlamətim, ayət dedikdə əlamət nəzərdə tutulur. Mənim əlamətim bundan uludur. Mən bu əlamətlərin, bu şanın heç birinə sığmıram. Yəni görün özünü nə qədər böyütdü. Burada mübaliğə, yəni mübaliğə şişirtmə kimi düşünə bilərsiniz. Çünki özünü çox ucaldır, çox böyüdür. Deməli, əziz izləyicilər, bu Nəsiminin Sığmazam qəzəlinin təhlili oldu. Biz başa düşdük ki, Nəsimi bizə nəyi çatdırmaq istəyir, nə demək istəyir. Qəzəl bilirsiniz ki, əruz vəznindədir. Bəhrini desək, rəcəz bəhrindədir. Yəni testdə düşər, düşməz. Bunları bilməyiniz sizə müsbətdir. Bundan əlavə, bunun kimi qəzəl təhlilləri, şeir təhlilləri və yaxud hər hansısa bir əsər təhlilini izləmək üçün mənim kanalıma abunə ola bilərsiniz. Və sadəcə bununla qalmayıb, şərhlərdə çətinlik çəkdiyiniz mövzuları, istər ədəbiyyat, istər Azərbaycan dili, hansı mövzudan çətinlik çəkirsinizsə, şərhlərdə bildirə bilərsiniz. Mən şərhləri oxuyub mütləq sizin çətinlik çəkdiyiniz mövzularla bağlı da videolar çəkəcəm. Hələlik özünüzə yaxşı baxın.